Hello dear students. Bugünkü videoda mən sizə 28 fevralda keçirilmiş sınav imtihanında olan sualların izahını verəcəm. Birinci sualdan başlayaq. Choose a correct translation. Düzgün tərcüməni seçin. Payız, autumn deməkdir. Düzgün cavab C variantı. Summer, yay, spring yazdı. İkinci sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Mənim qardaşım həkimdir. Olacaq. My brother is a doctor. Burada mənim qardaşım my brother'dır. Həkim isə doctor. Belə bir-bir tərcümə edib tapmaq olar. Üçüncü sual. I have a bu nədir şəkildəki cookie. Bəs forması nədir? Circle, yəni dairəvi. Burada square, pencil, dörd bucaq qələm, triangle book, üç bucaqlı kitabdır. Təbii ki, bunlar deyil. Dördüncü sual. Which season is it? Bu hansı fəsildir? Spring. Yəni yaz. Düzgün cavab A variantı. 5-ci sual. This is a chair olacaq. Bunu table-a qarışdıra bilərsiniz. Bəlkə də bu table stoldur. Chair stol. 6-cı sual. Find the following word translation. Aşağıdakı sözün tərcüməsini tapıraq. Gloves əlcəkdir. Düzgün cavab B variantı. 7-ci sual. He is a o kimdir? Yəni peşə olaraq nə işi görür? Onu tapacaq. Şəkilə baxırıq. Singer, yəni müğənni. Düzgün cavab C variantı. 8-ci sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Sənin qara ayaqqabın var. You have black shoes. Düzgün cavab C variantı. 9-cu sual. Window adlanır. Yəqin ki, bəzəniz kompüter açanda Windows yazırın pəncərə. Ondan da yadınızda saxlaya bilərsiniz. 10-cu sual. Which shape is this object? Bu aşağı hansı formadadır? Bu kvadrat formasıdır, yəni square. Düzgün cavab A variantı. Bu qədər əziz şagirdlərimiz. Sualların izahı burada yekunlaşdı. Növbəti sınav imtahanlarında sizə uğurlar. See you later.